Axşamınız xeyir olsun. İşdən sonra faydalı olsun hamımız üçün. Adım Seymurdur. 10 il üzəri insan resursları idarə etmə sahəsində təcrübəyə sahibəm. Bir də data ilə nəfəs alıram, belə deyim. Çox maraqlıdır mənim üçün mövzu və maraqlı olan mövzularda çalışıram ki, bu təlimçi kimi fəaliyyətim olsun. Çox sağ olun burada olduğunuz üçün. Ümumiyyətlə, birinci dəfə mənə bu datadan danışmaq mövzusu deyiləndə mənim üçün bəs qəribə oldu nəyə görə? Mən bələd olduğum və təcrübəm olan sahədə danışmağı sevirməmişəm. İdarəetmə eksperti deyirəm özümə, çünki idarəetmə sistemlərinin qurulmasından bağlı bayağı bir təcrübəm var. Amma bir də baxdım ki, illərlə idarəetmənin yanında şirkətlərdə data analizikanın qurulmasına da məşğul olmuşam. Amma bununla bağlı heç vaxt danışmamışam və düşündüm ki, idarəetmə və datanı sintez edib maraqlı bir mövzuda danışa bilərik. Mən sizə data analitika öyrətməyəcəm, öyrədə də bilmərəm. Bu mənim sahəm deyil. Data analitika nədir, ondan danışa da bilmərəm. Sadəcə idarəetmənin içərisində, idarəetmə prinsiplərinin içərisində data analitika hardadır və onların sintezi və birgə istifadəsində necə faydalana bilərik, ondan çalışacağam sizlər üçün danışım. Bugün nələri öyrənəcəyik? Datadakı idarəetmənin rolu. Bugün şirkətlərimizdə, şöbələrimizdə, departamentlərimizdə data ilə bağlı vəziyyət. Sonra datanın idarə olunması axışına baxacağıq, ümumiyyətlə harda başlayır, harda bitir və data əsaslı qərar vermə dedikdə nə nəzərdə tutulur, çalışacağam ki, bununla bağlı informativ məlumatlar ötürüm sizə. İdarəetmə dediyimiz resursları effektiv şəkildə həyata keçirmə, hərəkətə keçirmə vasitəsidir. Hansı ki, biz resursları effektiv hərəkətə keçirdikdə A nöqtəsindən B nöqtəsinə gələ bilirik, yəni məqsədə çata bilirik. Sadəcə, idarəetmədə bizim elədiyimiz əsas yanlışlar nə olur? İdarəetmənin ümumiyyətlə iki tərəfi var, emosional və rasional tərəfi var. Yəni, texniki və rəqəmsal tərəfi var, bir də insan yönümlü tərəfi var. Biz ya bütün fokusumuzu veririk rəqəmsallığa, proseslərə, texnikiyə, yəni komandanı robot kimi idarə edirik və nəticədə baxırıq ki, komandada hisslər, emosionallıq, bağlılıq, motivasiya itir və insanlar komandanı tərk eləməyə başlayır və yaxud da tərsi olur. Bütün gücü qoyuruq komanda formalaşdırmağa, texniki tərəflər, rasional tərəflər göz ardı edilir. Onda da münasibətlər qaydasında olur, iş cığırından çıxmış olur, formadan çıxmış olur və nəticəyə çatmırıq. Buna görə ikisi balanslı şəkildə istifadə olunmalıdır. Həm emosional tərəflər, həm rasional tərəflər. Və data əsaslı iş axışı dedikdə proses hardan başlayır? Birinci növbədə şirkətdə data mindsetin yaradılmasından, yəni rəhbərliyin, ümumiyyətlə şirkətin strategiyasından, yəni data istəyi, data baxışı olmalıdır şirkətdə. Bu çox xoş bir şeydir ki, Azərbaycanda əmək bazarında sahibkarların əksəriyyəti data ilə qərar verir. Bu əslində bazarın pislərini deyirik, yaxşılarını da demək lazımdır. Çünki əksər sahibkarlar rəqəmlərə baxıb qərar verir. Bu yaxşı bir şeydir. Amma gəlin baxaq bir də o rəqəmlər sahibkarın qabağına gələnə qədər hansı keşməkeşli yollardan keçir, hansı data çiftliyindən keçir, hansı vəziyyətlərdən keçir, bunun özü bir sualdır. Birinci etap dediyim kimi strateji yanaşmanın qurulmasıdır. Sonra ikinci etap data infrastrukturun qurulmasıdır. Bugün burada danışılanlar əslində mən bunu hazırlayanda nəyə göz önümə gətirirdim? İndiyə kimi hansı şirkətdə data analitika sistemi qurmuşamsa, hansı problemlərlə rastlaşmışam və konsaltinq verdiyim şirkətlərdə bənzəri problemlərdir. Data infrastrukturunun qurulması ikinci və ən önəmli məsələdir. Çünki əksərən bizim o vizualizasiyaya qədər gedən dataların formalaşması üçün sağlam data struktura, data infrastruktura ehtiyacımız var. Data çirkilliyindən təmizlənməyə ehtiyacımız var. Sonraki etapda datanın idarə olunması. Tamam, rəhbərlik dəstəklədi, data infrastrukturu yaratdıq və artıq gəlirik bir əlimizdə data var. Növbəti etap nədir? Bu datanın hansı formada idarə olunması. Data governance da deyirlər buna. Detallara toxunacağım növbəti slaytlardakı data governance deyəndə nə nəzərdə tutulur? Analitik bacarıqlar və ümumiyyətlə data mədəniyyətinin formalaşması. Və sonuncusu data əsaslı qərar vermə və inteqrasiya. Şirkətdə data modeli dediyimiz hamımız bütün strukturlar datadan istifadə edirik. Həyatımız datanın içərisindədir. Bir anlıq sağınıza, solunuza baxın, hər yer datadır. Yəni, istəyir kağız daşıyıcıda olsun, istəyir kompüterdə olsun, istəyir cloudda olsun, fərqi yoxdur. Hər şey datadan ibarətdir. Amma biz o datanı bir axışa salmaq üçün nələrdən keçməliyik? Axış bundan ibarətdir. Və biz idarəçi olaraq və yaxud da söhbət təkcə rəhbərlərdən getmir, rəhbər olmaya da bilərik. Funksiyanın idarəçiliyindən söhbət gedir. Biz əgər məfhumları ümumiləşdirsək ki, biz nələri idarə edirik? Çox şeyləri, proseslərdən tutmuş resurslara qədər, amma mən bunları çalışmışam ki, neyiniyim? Strukturlaşdırım. Strukturlaşdırmada 3 istiqamət yaranır. Birincisi, biz resursları idarə edirik. Bu resursların içərisindən gəlir insanlar, zaman, maliyyə resursları, texnologiya və s. resurslara aiddir. İkincisi, proseslər. Şirkətin biznes proseslərini idarə edirik, keyfiyyət göstəricilərini idarə edirik, performans göstəricilərini idarə edirik.
Növbətçisi isə istiqaməti, yəni şirkətin strategiyasını, transformasiyasını və hədəflərini idarə edirik. Amma necə idarə edirik? Bayaq başlanğıcda dediyim, rasionalmı, emosionalmı? Yəni ümumilikdə idarə etmə dediyimiz anlayış bu üç istiqaməti idarə etməkdən keçir. Bayaq saydığım proseslər var idi, hansı ki resurslar, proseslər və istiqamətlər. İndi biz ona datanı inteqrasiya eləsək nə baş verəcək? Resurslara datanı inteqrasiya eləsək, başlayacaq insan məhsuldarlığına düşməyə ki, komanda effektiv işləyirmi yoxsa yox? Zaman məfhumunu ölçə biləcək ki, vaxt deadline-lara riayət edə bilirik yoxsa yox? Sonra maliyyə axınlarını, maliyyə hərəkətini izləyə biləcək, şirkətin maliyyə gəlirlikini ölçə biləcək ki, şirkət ayaqdadır yoxsa batır. Və eyni zamanda texnoloji istifadəni analiz edə biləcək. Və əgər biz resursları data ilə inteqrasiya eləyəndə nəticədə nə baş verir? Resurslar effektiv istifadə oluna bilir, əgər ümumiləşdirsək. Proseslərə datanı inteqrasiya edəndə nə baş verir? Bütün proses axışının performansını izləyə biləcək. Bottlenecklər, darboğazlar, bürokratiya dediyi şirkətlərdə baş verir. SLA-lər, hansı ki, işin yerinə, service legal agreement-lər, işin yerinə yetirilmə standartları. Ölçə biləcək ki, keyfiyyətlə iş görülür yoxsa yox və nəticədə proses axını daha da sürətlənəcək və risklər aradan qalxmış olacaqdır. Əgər data ilə ölçə biliriksə. Yəni biz hədəflərimizi, strateji hədəflərimizi, strategiyanı data ilə ölçə biləcək ki, bizim bazar payımız böyüyür yoxsa yox, satışlarımız artır yoxsa yox, yoxsa biz geriyə gedirik. NPS skorumuz, müştəri məmnuniyyət skorumuz qalxır yoxsa düşür. OKR-lar, KPI-lar ölçülür. Hansı ki, bunlar hamısı metrikdir və datadır. KPI-ləri hamımız eşitmişdik, indi OKR modeli yeni gəlir. Hamısı ki, Objective Key Result deyilir buna. Performansı yeni ölçmə modelidir. Araşdıra bilərsiniz, maraqlı bir modeldir. Və nəticədə nə baş verdi? Data dediyimiz resursları ölçdü, prosesləri optimallaşdırdı və istiqamətimizi daha bəlirli bir formaya gətirib çıxartmış olduq ki, biz bu strategiyanla böyüyürükmü yoxsa geriyə gedirik. İndi sizə bir кейsimiz var. Bu кейsi etmək üçün biz necə eləyək? Qruplara bölünə bilərik. Masaların, stulların yerini dəyişdirə bilərik də, düzdür, sıxıntı yoxdur da. Bir qrupumuz siz olun, ikinci qrup, bir də divanda əyləşənlər də üçüncü qrup. Case nədən ibarət? Gəlin case izah edeyim, ondan sonra başlayacağıq hərəkətliliyə. Case ondan böyükdür biraz, Case'in məzmunu nədən ibarətdir? Burada bir problem var case'in içərisində və şirkətə bir yeni CEO gəlib və CEO gəldiyi ərəfədə yeni bir problemlə üzləşib. Və CEO problemi həll edən zaman onun belə deyək də müəyyən toplaması gərəkən datalar var. Hansı ki, sağlam qərar verə bilməsi üçün və bu problemi çözə bilməsi üçün. Sizlərdən istək nədir? Komanda şəklində case oxuyacaqsınız, təhlil edəcəksiniz və CEO-ya burada ən vacib hansı datalar lazım olacaq ki, sağlam qərar ala bilsin və bu problemləri çözə bilsin. İstənilən bir proses təhlil və analitikadan keçir. Yəni təhlilsiz və analitikasız məsələnin üzərinə atlamaq, kör kimi məsələnin üzərinə atlamaq ifadəmə görə üzr istəyirəm. Ona görə istənilən bir proses təhlil prosesindən keçdiyinə görə bunu oxuyacaqsınız. Hansı göstəricilər, hansı metriklər ən önəmlidir? Sadəcə burada metrikləri deməyiniz lazım deyil ki, satış dövrü hədəflərinə baxmaq lazımdır. Desəz ki, kommersiyaya dair metriklərə baxmalıdır, proseslərə dair metriklərə baxmalıdır, audit hesabatlarına baxmalıdır. Yəni bir CEO-nun bu problemi çözməsi üçün baxacağı metriklərin kateqoriyası nə olacaq? Və yaxud da insan resurslarına dair datalara baxması gərəklidir. Aydındır case. Gəlin case'i bir də ucadan səsləndirim mən sizin üçün. 20 ildən çoxdur FMCG sektorunda fəaliyyət göstərən 7000 nəfərli şirkətə yeni bir baş icraçı direktor, yəni CEO təyin olunur. 2024-cü il şirkət üçün çox uğurlu bir il olub, dövriyyə mənfəət hədəfləri tam yerinə yetirilib. 2025-ci ilin əvvəlində şirkətə 4 yeni şirkət birləşir. 2 şirkət isə sıfırdan qurulur, yəni startupdır. Biznes strategiyaya əsasən artıq yeni dövriyyə hədəfləri təyin edilir. Bu zaman CEO hədəflərə çatmaq üçün 2024-cü ili və yeni hədəfləri təhlil edir. Bu zaman komandada ciddi demotivasiya xəbərləri yayılır. Bəlli olur ki, birləşmə zamanı yeni şirkətlərdə rəhbər vəzifəyə təyin ediləcəkləri vəd edilmiş kritik əməkdaşlar var idi. Hansı ki, öncəki illərdə həmin əməkdaşlar çox yüksək performansla fərqlənmiş və şirkətin bazar payının, NPS göstəricilərinin, NPS göstəricisi Net Promoter Score-dur, narazı müştərinin razı müştəriyə nisbətindən söhbət gedir. Brendin inkişaf etməsində çox ciddi rol oynamış və ciddi transformasiyalar etmiş, yeni idarəetmə sistemləri qurmuşlar. İndi yeni birləşmə və vəd edilən vəzifə təyinatlarının icrasının ləngiməsi onları demotive etmiş və bu demotive faktoru komanda içində ciddi toksiklik yaratmışdı.
Bu toksiklik digər şirkətin əməkdaşlarına da neqativ təsir etmişdir, hansı ki, yeni birləşən şirkətlərdən söhbət gedir. Üstəlik, yeni birləşən şirkət əməkdaşlarının fərqli şirkət mədəniyyətindən gəlmələri onların adaptasiyasında ləngitmişdir. CEO həftənin birinci günü işə gəlir və məlumat alır ki, 42 kritik vəzifədə olan əməkdaş işdən çıxış ərizəsi yazıb. Bu əməkdaşların içərisində yeni yaranacaq şirkətə rəhbər vəzifələrə təyin edilməsi planlanan əməkdaşlar da var. Üstəlik, B2B satış komandası və istehsalat fabrikinin işçiləri bunut etmiş və iş öhdəliklərini icra etməkdən imtina etmişlər. Yanlış marketinq kampaniyası səbəbilə rüblük və son 2 aylıq satış hədəfləri yerinə yetirilməmişdir. Bu halda satış və marketinq strukturu arasında konfliktlər və narazılıqlar başlamışdır. İstehsalatda baş verən buntun səbəbi isə əmək haqqlarının 2 gün gecikməsi faktı olmuşdur. Yeni təyin olunmuş CEO vəziyyəti təhlil etmək üçün hansı dataları nəzərdən keçirməlidir və niyə? Neçə dəqiqə vaxtımız var? 10 dəqiqə. Hansı komandadan başlayırıq? Başlayaq. Allah, gözəl, başlayaq sizdən. İlkinlaşdıra bilmişik, yoxsa hələ? Maşallah, müəllim strategiya yazır. Gəlin ilkinlaşdıraq və sizdən başlayaq. Əyləşin, danışın. Sizə necə rahat, fərq eləmir. Estağfurullah, mənə görə narahat olmayasa sizə rahat olsun. Başlayaq. Ucadan danışın, hamımız eşitək. Yoldaşlarla ortaq fikrə gəldik ki, yəni 4 punkt əhatəsində nəticəni göstərdik. Fikirləşirik ki, burada baxırıq ki, maaşların gecikməsi məsələsi var, istehsalatda çalışan əməkdaşların maaşı 2 gün gecikir. Sonra təyinatlarda problem var, ləngimə var. Deməli, burada əsas məsələ maliyyə hesabatlarının təhlilidir. Tamam. Birinci bunu yazdır ki, maliyyə hesabatlarının təhlil olması. Niyə də əməkdaşlar niyə gecikir? Maaş niyə gecikir? Ehtiyac var ki, yenilikli var. Tamam. Əla. Orada qeyd olunmuş əməkdaşlar toksiklik yaranmıyor. Bəli. Qiymətən yoxlar yəni ki, performans indikədir, yəni əməkdaşlar performansı. Üçüncüsü, orada yazılır ki, satış və marketinq da öhdəliklərində, hədəflərində gecikmə olur. Demək ki, bunların düzgün bazar araşdırılması aparılmıyor, düzgün segment seçilməyib satmaq üçün və marketinq strategiyası problemi var. Yazılır ki, marketinq strategiyası yazılsa yaxşı olar və yaxud da yazılırsa da datalar olmalı. Aynen, əla. Yazılır ki, ümumi baxsa, şirkətlərin birləşdirilməsi məsələsi var, yeni şirkət yaranması məsələsi var, əməkdaşlar arasında konflikt məsələsi varsa, deməli, bu şirkətin dəyər, missiya və vizyon problemi var, korporativ mədəniyyət problemi var. Deməli ki, yoxdur, ya da varsa da faktik olaraq yoxdur. Kağız üzərində var, faktik olaraq yoxdur. Demək ki, bu dataların olması lazımdır və əməkdaşların buna nə qədər riayət etməsi, deməli, necə ölçündən sonra kəmiyyətlə keyfiyyətlə də var. Əla. Qəşəng nüansa vurğuladınız orada, dəyərlərlə bağlı. Ölçülə bilmir datalar var. Bəzən deyirik datada, amma əllə tuta bilmirsən həmən datanı və ya da data toplaya bilmirsən. Əla, təşəkkür edirəm. Hansı komandadan davam edirik? Siz nə eləyək? Çox sağ olun. Məsələn, fikirləşdik ki, öncə məsələn, HR datalarını adamlar nəzər etməlidirlər. Tamam. Nəzərə yetirdik ki, 42 nəfər artıq kritik vəzifədə olan əməkdaş işdən çıxış ərizəsi yazıb. Onun səbəblərini araşdırmalıdırlar. Səbəblər üzərindən getdikdən sonra, məsələn, burada hiss olunur ki, maliyyə problemindən, maliyyənin bölüşdürülməsində düzgün aparılmayıb, departamentlərin üzrə büdcə bölüşdürülməsi. Nəzərə yetirirsə ki, 2024-cü ildə maliyyə çox yaxşı olub, kifayələr çox yaxşı olub. Amma 2025-də avtomatik, yəni bu yenə də yaxşı olmalıdır. Demək ki, maliyyədə böyük sıxıntılar olub. Üçüncüsü isə, məsələn, belə deyək, yenə HR üzərindən geçsə, yeni gələn əməkdaşlar olub digər şirkətlərdən, onlar ola bilsin ki, öhdəlikləri çox alıb, adaptasiya ola bilməyiblər, məsələn, proseslərə daha artıq olmasın. Bunun üzərindən geçsə, məsələn, maliyyə üzərindən geçsə, sonra burada satış və marketing komandası arasında konflikt üzərindən geçsə, məsələn, bu da maliyyə tərəfindən avtomatik olaraq təsir edir. Burada bazar araşdırması düzgün aparılmayıb. Başqa, məsələn, PR problemi olub, yeni qurulub, ümumiyyətlə komanda olaraq şirkətlərdən və
yaxşı tanıdığım bir reklam problemləri olur, bu kimi problemlər yaranır. Ona görə də burada SEO artıq bu kimi datalara nəzərə yetirməli. Bundan əlavə mühasibatlıq hesabatlarını nəzərdə yetirməli. Aydın. Maliyyə statları demişdiniz, maliyyə mühasibatı dataları deyək də. Bu qədər. Əla, təşəkkür edirəm. Çox sağ olun cavab üçün. Sizdən kim danışır? Ela, şey yoxdur şəbnəm? Hə? Qalib yoxdur, hamı qalibdir. Mahiyyət odur ki, fokuslana bilək ki, hansı dataları təhlil eləməliyik. Getdilir. Ümumiyyətlə, kesin özünə baxanda change faktorundan şirkət dörd yeni şirkətin birləşməsi və iki şirkətin sıfırdan qurulması var. Bu deməkdir ki, dörd yeni birləşən şirkətin həmçinin satış qurulumu, marketing siyasəti, kadr siyasəti, ümumiyyətlə bütün proseslərlə bağlı datalar toplanmalıdır. Əlavə olaraq iki şirkət sıfırdan qurulursa, bu ciddi maliyyə xərci investisiya tələb edir. Və bununla bağlı bazar payı araşdırılmalıdır. Hansı məhsulla bazara çıxmağı planlayırıq, bazarda dəyərimiz nə qədər olacaq, nə qədər investisiya edib, nə qədər götürməyə planlaşdırırıq. Bunlar nəzərdən keçirilməlidir. Həmçinin də o sıfırdan qurulma demək yeni sistem qurulması, yeni kadrlar cəlb edilməsi deməkdir və şirkətin qurulan dövründə çəkilən maliyyə xərci daha çox olur. Çünki daha çox investisiya yatırmalısınız, yaxşı kadrlar cəlb etmək üçün daha yaxşı maaş verməlisiniz və bu həmçinin digər proseslərə də şamil olunur. Bu baxımdan da ümumiyyətlə bir maliyyə vəziyyəti buna nə dərəcədə imkan verir ya yox, o nəzərdən keçirilməlidir. Кейsə baxanda sadəcə biraz düşünülmədən addım atılmış bir hal olduğunu nəzərə çarpır. Daha sonra hədəflərə çatmaq üçün yeni hədəfləri tələb demotivə hallarının yaranmasının səbəbi odur ki, ciddi kommunikasiya boşluğu var. Change management dövrü başlayır, amma komandaya hər hansı bir kommunikasiya yoxdur. Buna görə də komanda özlərinin ehtimalları üzərindən artıq addımlar atmağa başlayırlar. Və bu addımların da sonu gətirib punta çıxardır. Məsələn, ki, kritik vəzifədə olan əməkdaş işdən çıxış siyasəti, davamçılar var mı? Davamçıların yetişdirilməsi üçün hansı addımlar atılır? Davamçılar hal-hazırda bu vəzifəyə təmin olunmağa hazırdırlar, yoxsa yox? Və yaxud da tutaq ki, davamçılar yoxdur. Ehtiyat bazada onların yerinə təyin edə biləcəyimiz insanlar var mı? Bizim insan resursumuz buna imkan verirmi? Və yaxud da maliyyə resursumuz imkan verəcəkmi ki, 42 nəfər çıxan adamın yerinə daha peşəkar kadrları cəlb edib gətirə bilir? Digər istiqamətdə isə B2B satış komandası və istehsalat fabrika işçiləri bunt edir 2 günlük gecikməyə görə. Nəzərə alsaq ki, 2024-cü il hədəfləri çox uğurlu formada icra edilib. Bu hallarda əməkdaşlarda 2 günlük gecikməyə görə bunt yaranırsa, ortada ara qarışdıran var deməkdir. Toksik kimsə var. Bu 90% hallarda belə olur. Çünki bu qədər əgər uğurlu bir şirkətdirsə və bütün hədəfləri də çox uğurla yerinə yetirirsə, orada işləyən əməkdaşların əslində uğurundan xəbər verir. Amma o əməkdaşlar 2 gün gecikməyə görə bunt eləyirsə, ortada nəsə bir qarışıqlıq var deməkdir və o təhlil olunmalıdır, o mənbə hardan yaranıb, o üzə çıxmalıdır. Həmçinin 42 nəfərində birdən-birə ərizə yazması da hamımız bilirik ki, bu bir növ blöfdür. Biz çıxıb gedəcəyik, bizi saxlamaq üçün nə edirsiniz? Bu istiqamətdə də baxılmalıdır. Bu adamları saxlamaq istəyirik mi həqiqətən? Onların keçənki performans nəticələri necə olubdur? Həqiqətən qalmağa layiq şəxslərdir, yoxsa yox? Çünki o da bizə müəyyən bir data verəcək. Əgər orada və onları saxlayırıqsa, növbəti ildə hədəflərimizə baxmaq lazımdır ki, biz növbəti ildə nələr əldə edəcəyik? Ona uyğun onlara vəd verib onları saxlayaq. Əks təqdirdə verdiyimiz vədlər reallığı əks elətdirməsə, bizim artıq həmən əməkdaşların yenidən şirkətə inamı itmiş olacaq. Marketing strukturasında konflikt və narazıçılıqlar ona görədir ki, kipayalar və yaxud da satış hədəfləri təyin olunarkən o SNOP deyirik. Hansı ki, o Sales Operation Plan deyə dediyimiz o proses var ki, o yerinə yetirilmir. Bu bizə o datanı verir. Həmin proses olsaydı, o hədəflərdə o cürlə ziddiyyətlər olmazdı və o hədəflərdə hamısı yerinə yetirərdilər. Hələ ki, bu qədər. Əla, təşəkkürlər. Maraqlı cavablardır. Yekunlaşdırdınız. İndi yerimizə nisbətən qayıda bilərik buranı görmək üçün. Kimlər ki, görmür buranı geri qayıda bilər. Maraqlı cavablardır. Kifayət qədər maraqlı cavablardır. Ümumiyyətlə, şirkətlər həmişə deyirəm, data ilə nəfəs alır. Yəni, data ilə qidalanır. Və bu кейsdə baxılası datalar çoxdur.
Mümkün bütün datalar, real praktikada başımıza gələn bir situasiya idi bu. Yəni özümüzdən atmamışıq bunu və baxılan dataları da təxmini qeyd edəcəm hansı tip datalar idi. Baxılan datalar 2024-cü ilin audit və risk hesabat dataları idi. Sonra SLA dataları idi. Prosesdə hansısa bir darboğazlar, problemlər, gecikmələr var yoxsa yoxdur. Service Legal Agreement. Bu nə deməkdir? Tutaq ki, hər hansı bir task götürülür sizə. Bu taska icra eləmək üçün 2 gün vaxtınız var. Siz icra elədiniz, keçdi tutaq ki, maliyyəyə. Maliyyənin 3 gün vaxtı var. O vaxt standartları var. Onlar SLA-lərdir. Sonra insan resurslarına dair datalara baxılmalıdır. Kritik əməkdaşlara dair gedir. İşçi məmnuniyyət dataları. İşçi bağlılığı dataları, bayaqları o dəyərlərlə bağlı, korporativlə bağlı nüansları vurğulamışdınız, qəşəng cavab idi. Ona baxılacaq datalar işçi məmnuniyyət datalarında öz əksini tapır. Şirkət dəyərləri, vizyonu, şirkətin korporativ mədəniyyəti. Əmək haqqı sistemi və motivasiya datalarına baxmaq lazım ki, düzgün tənzimlənir yoxsa yox. Satış və marketinq dataları, istehsalat dataları, şirkətin performans dataları, təşkilati dizayn dataları. Çünki təşkilati dizayn dataları nə üçün lazımdır? Şirkətlər birləşir. Birləşmə zamanı struktur dəyişiklikləri, şirkətlərin struktur birləşmələri nəzərə alınıb yoxsa yox. Mümkün baxıla biləcək və tövsiyə olunan datalar bu istiqamətlərdədir. Bu əslində burada doğru və yanlış cavab deyə bir şey yoxdur. Bayaqlar dediniz kimlərdə cavab doğrudur, kimlərdə yanlışdır. Nə qədər çox dataya baxsan, prosesə o qədər fərqli baxış bucağından baxa bilirsən. Misal üçün mən buradan Handex'in belə deyək də qutusunu görəndə bir də qarşısını görəndə, düzdürmü? Amma onu əlimə götürüb çevirəndə hər tərəfdən baxıb materialını, içini, qalınlığını, ağırlığını hiss eləyə bilirəm. Bu da həmən yanaşmadır. Nə qədər çox data ilə baxa bilsəz prosesə, o qədər daha dəqiq qərar ala biləcəksiniz. Buyurun, əlbəttə. Nə sualınız varsa, nitqimi dayandırıb verin. Buyurun. Suya ehtiyacım var. Bir stəkan su içirəm, yükün, bir stəkan su mənim üçün. İzafi sudur, artıq sudur. Yəni, bəs bu datanın problemi nədir üçün? Bu datanın bir miqdarı var, bu qədər bəhs edirlər. Hə, qəşəng sualdır. Big data termini çıxır da, düzdürmü? Yəni, data nə qədər çox olsa bir zərəri yoxdur. O halda ki, idarə oluna bilir haldadır. İdarə eləyə bilməyəcəksinizsə, indi danışacaq datanın idarə olunmasından, konfidensiallıq itəcəksə, datanızı hansısa bir şirkət 100 min verib alıb başqa şirkətə satacaqsa, o datanı o qədər çoxaltmanın bir mənası yoxdur. Data idarə oluna bilir haldadırsa, nə qədər çoxalırsa çoxalır, zərəri yoxdur. Bizim bir qonaq gəlmişdi, Deloitte-dən konsultant idi. Deyirdi ki, lazım olsa əməkdaşların ayaqqabılarının nömrəsinə qədər, azməyənə qədər yazın. Bir vaxtı lazım olacaqdı o sizə. Yəni, big data deyilən termin ona görə çıxır ki, nə qədər çox əlində dövr artıq informasiya savaşlarının dövrdür. Nə qədər çox informasiya sahibsənsə, o qədər güclüsən deməkdir. Nə qədər çox informasiyan varsa, rəqibini o qədər üstələyəcəksən deməkdir. O qədər böyüyəcəksən deməkdir. Yəni, burada artıq datanın bir zərəri yoxdur. Amma idarə oluna bilir haldadırsa. Deməz. Hə, indi gəlin baxaq, bizim şirkətlərimiz nə vəziyyətdədir. Və burada şirkət məfhumu deyəndə, şirkət kimi düşünməyin prosesləri. Yəni, ola bilər ki, şöbə, ola bilər ki, departament. Mən şirkəti məfhum olaraq formalaşdırmışam. İndi biz sizə bir tool təqdim edəcəm və o tool təqdim vasitəsilə siz öz kurasiyanızdakı datanın yetkinlik səviyyəsi, ağırlıq səviyyəsi, keyfiyyət səviyyəsini ölçə biləcəksiniz. Ümumiyyətlə, datanın şirkətlərin yetkinlik səviyyəsini ölçmək üçün ki, mənim şirkətimin data savadlığı deyirlər, data yetkinliyi deyirlər. Hansı səviyyədədir? Başlanğıc səviyyə var, yeni inkişaf edən səviyyə var, inkişaf etməkdə olan səviyyə var, inkişaf etmiş səviyyə var, bir də strateji səviyyə var. Gəlin bunların açıqlamalarına baxaq ki, bunların açıqlamaları nədən ibarətdir? Başlanğıc səviyyə odur ki, data yoxdur. Yəni, dataya demək olar ki, baxılmır, riayət olunmur, sistemsiz formada idarə olunur. Yeni inkişaf səviyyəsi nədir? Data var, struktursuz formadadır, fərqli data siloslarındadır, data çirklikləri mövcuddur. İnkişaf etməkdə olan səviyyələr nədir? Data var, KPI-lər da izlənir, proseslər, təhlillər, hər şey yerli yerindədir. Amma datalar arasında korrelyasiyalar, əlaqələr, təhlil, qərar vermə prosesləri yoxdur. İnkişaf etmiş səviyyə nədir? Data da var, əlaqələr də var, data idarə olunması prosesi keyfiyyətli formada aparılır, təhlillər aparılır. Bütün qərar vermədə artıq datadan istifadə olunur. Strateji səviyyə nədir? Artıq bir üst səviyyədir. Sən datadan nəinki strateji qərar vermə səviyyəsində on-time dashboardların var, süni intellekt, AI, machine learning artıq sən inteqrasiya eləmişsən datana və sənə artıq forecastlar verir. Data analitikana məşğul olanlar bilir də 3 cür data var. Deskriptiv data var, prediktiv data var, bir də preskriptiv data var. Deskriptiv data odur ki, nə baş verdi? Bugünü göstərir sizə. Prediktiv datadır ki, nə baş verə bilər? Preskriptiv datadır ki,
gələcəkdə nə baş verə bilər və bunu necə önləyə bilərəm? Bayaq sizin dediyiniz o məsələ var idi, hansı ki, datanın çoxluğunun bir zərəri varmı? Datanın düzgün idarə olunanda çoxluğunun faydası var ki, zərəri yoxdur. Çünki data nə qədər çoxdursa, o qədər aralarında əlaqələr qura bilirsən. Misal üçün, işçi məmnuniyyət sorğusu keçirilir. Baxın ki, şirkətin işçi məmnuniyyəti aşağıdır. Bu nə deməkdir? Təxminən 6-7 aydan sonra işçi itki faizinin artacaq deməkdir. Yəni, hansısa bir data gələcəkdə baş verə biləcək hansısa bir problemi sənə indikatordan qızardır ki, filan problemin baş verəcəkdir. Ona görə dataların çoxluğu, misal üçün, təkcə bu bir funksiya daxilində deyil, fərqli funksiyalar daxilində də dataların bir-birindən əlaqəsi var. Misal, maliyyədə bir problem baş verir, tutaq ki, maliyyə kəşi düzgün idarə edə bilmir. Pul hərəkəti pozuldu. Nə deməkdir? İşçi bağlılığı düşəcək aşağı HR-da. HR datalarına təsir göstərdi. Satışlar azalacaq. Yəni, bütün şirkətin big datasında bütün funksional formalaşdıranda, indi sonda onunla bağlı sarı görmüşəm, şirkətin bütün dashboard modelini necə formalaşdıra bilərsiniz? Hamısı zəncirvari bir-birinə təsir göstərə bilir. Mən burada şirkət yazmışam. İndi onu düşünün, öz kurasiyanız, şöbəniz, funksiyanız, mütəxəssis də olsanız çox rahat bir tooldur və öz idarə etdiyiniz datanın yetkinlik səviyyəsini hansı formada ölçə bilərsiniz. 6 metrik var ölçə bilmək üçün. Nədir? Datanın idarəçiliyi data mədəniyyəti ilə bağlı metrikdir. Sonra data toplama, data keyfiyyəti datanın idarə olunmasıdır. Data ilə bağlı analitika və təhlil dərəcəsidir, qərar vermədə istifadəsidir, texnoloji imkanlardır və bir də bu data ilə bağlı bizim səriştəlilik səviyyəmiz, məlumatlığımız, data savadlılığı da deyirlər buna. Necə ölçə bilərik? Hər metriklə bağlı, bunun detalına düşməyəcəm, zaten bu sizə göndəriləcək, istifadə edirsiniz. Çəkməyə ehtiyac yoxdur, göndəriləcəksə istifadə edirsiniz. Hər metriklə bağlı 1-3-5 ballıq sistem qoyulubdur burada. Misal üçün, nə edeyim? Data toplama ilə bağlı. 1 bal o demək ki, data əsasən əl ilə və sistemsiz yığılır. 3 bal odur ki, sistemlər var, amma data keyfiyyəti stabil deyil. Yəni, data çirkliyi mövcuddur. 5 odur ki, avtomatlaşdırılmış, təmizlənmiş və etibarlı data axını mövcuddur. Bu formada öz tabiçiliyinizdə, öz idarə etdiyiniz datanı bir bal şkalası ilə qiymətləndirə bilərsiniz. Bu, belə deyək də, suallara cavab verməklə. Və nəticədə sizdə ortalama bal formalaşacaq. Bal formalaşanda bu cədvəldən baxıb hansı səviyyədə olduğunu istəyir, şirkət olaraq da bunu eləyə bilirsiniz, şöbə olaraq da eləyə bilirsiniz, bir tək funksiya olaraq da eləyə bilirsiniz. Ki, əgər ortalama bal 1-1-19 aralığında çıxırsa, deməli, siz hələ ki, başlanğıc səviyyədəsiniz, data strategiyası yoxdur. Əgər 4-5-5 aralığında çıxırsa, deməli, strateji səviyyədəsiniz. Artıq siz data əsaslı, data driven decision making ilə data əsaslı qərarlar ala bilirsiniz, AI-dən istifadə edirsiniz və s. Bu sizə nə üçün lazımdır? Hamımız düşmüşük bir data bataqlığının içərisinə, amma hansı formada olduğumuzu, bunu hardan düzəltməyə başlayacağımızı bilmirik. Data çox geniş bir məfhumdur. O məfhumu düzəltmək üçün, idarə etdiyimiz datanı düzəldə bilmək üçün ölçə bilməliyik ki, bizim ağrı nöqtəmiz, problemimiz nədədir? Bu tool sizə o, belə deyək də, data savadlığını ölçmək üçün, data yetkinlik dərəcəsini ölçmək üçün köməklik eləyəcək. Datanın idarə olunmasından demişdim, data governance deyirlər bu prosesə. Elementlərini bir-bir sayacağım sizin üçün. Data ownership, datanın yiyəsi kimdir? Belə sözün loru mənasında. Şirkətinizdə X bir data var. Bu data hansı struktura aiddir? HR-a aiddir, maliyyəmə aiddir, SEMUR-a aiddir, kəlməmə aiddir, LLM-ə aiddir? Yəni, datanın hansı struktura, hansı şəxsə, hansı funksiyaya aid olduğu bilinməlidir mütləq şəkildə. İkincisi, datanın keyfiyyəti. Hamımızın problem yaşadığımız çirkli datadan söhbət gedir. Adama desən, hesabat göndər, xam datanı çıxardır, göndərir sənin üzərinə. Data hesabatlığı, data savadlığı ümumiyyətlə bir bacarıqdır. Yəni, əksərən də mən biraz şok olurum da rəhbər şəxslərdən data istəyirsən ki, bununla bağlı mən hesabat göndər, görürsən sistemindən xam data çıxardır, sənə göndərir. Və içində nə cür səhvlər olur. Yəni, datanın içərisində artıq biri SEMUR yazır, biri S-nı böyük yazır, biri balaca yazır, biri R-nın, necə deyim, 2 dənə R qoyur. Artıq data çirkliyi formalaşdırsa, bu o demək ki, sənin data keyfiyyətinin aşağıdır. Sonra, metadata management, bu nədir? Datanın ədəbiyyatı, lüğəti də kimdə tərcümə olunur. Yəni, şirkətdə pul hərəkəti hesabatı deyəndə bütün strukturlar eyni mi başa düşür? Və yaxud da şirkətin NPS göstəricisi deyəndə maliyyə də, marketinq də, HR da eyni dilimi başa düşür. Dataların lüğəti, yəni NPS score deyəndə nə nəzərdə tutulur? İşçi itki faizi deyəndə nə nəzərdə tutulur? Xalis mənfəət göstəricisi deyəndə nə nəzərdə tutulur? Datanın bir lüğəti olur şirkətdə, hansı ki, bütün şirkət üzrə paylaşdırılır ki, artıq o hesabatı əlinə alan şəxs oxuyanda başa düşür ki, bu hesabatda nə demək, nə göstərilir.
Datanın təhlükəsizliyi, yəni konfidensiallıq hansı formada tənzimlənir? Burada IT tərəflər də var, həmən user'ın özünün də məsuliyyətləri var ki, o datanın təhlükəsizliyini qorumaq üçün nələr eləyir? Xüsusi konfidensial məlumatlar varsa parola qoyur və yaxud da hansısa bir ortaq olmayan yerlərdə yerləşdirməklə bağlı. Bunu cyber security tərəfdə daha belə deyək də strateji təhlükəsizlik təlimləri keçiriləndə izah olunur. Data necə qorumalısan? Söhbət təkcə sistemdə olan datadan getmir. Kağız daşıyıcıda olan datalara qədər. Məsəl üçün Clean Desk layihələr olunur şirkətlərdə bəzən üzüstə kağızı saxlamaq olmaz. Və yaxud da kağızı cəm eləyib əzib zibil qabına atmaq olmaz. Mütləq Shredder atılmalıdır. Həmən datadan şirkət bir də bəsit bir dataya dair nümunə deyəcəm və şirkətlərin adını deyəcəm. Problem deyil, yəni o söhbətin üstündə bəlkə bir 10 il keçib. Deməli bir gün 2 nəfər əməkdaşı oturublar kafedə bir keçiriləcək kampaniya ilə bağlı danışırmışlar öz aralarında. Təsadüf nəticəsində o bir əməkdaşı da olubdur. Bir də görüblər ki, 2 gün sonra həmən kampaniyanı elədi. Yəni bir datanı adicə bir də ağızdan çıxan sözə sahib ola bilməmə və yaxud da doğru bir yerdə danışıla bilməmə məsələsi gətirib hallara qədər çıxarda bilir. Ona görə deyilir ki, iclas oldu, otaqdan çıxdın, lövhəni təmizləmək lazımdır, açıq bloknotlar qoymaq olmaz. Yəni hə? Yox, büdcəsi olmadı, yəni. O tərəflərindən məlumatım olmadı. Amma deməm o ki, bəlli oldu ki, oradan eşidilib həmən bir situasiya. Çünki çox konfidensial getmişdi proses. Sadəcə sonradan necəsə bəlli oldu ki, həmən situasiyada məlumatsızlıq və kampaniyanı öncədən elədilər. Yəni buna qədər gətirib çıxarda bilir. Bazar payı itirməsinə qədər, müştəri itirməsinə qədər gətirib çıxara bilir. Sonra data access. Bu nədir? Rollar üzrə datanın idarə olunması. Bəzən funksiyalara hansısa bir yetki verilir, bəzən hansısa vəzifələrə verilir. Datanın yetkiləndirməsi deyək. Rəhbər vəzifələri bu qədər görə bilir, mütəxəssis vəzifələri bu qədər görə bilir. Vəzifə rollarına görə datanın yetkiləndirməsindən söhbət gedir. Bir də datanın idarə olunmasına bağlı data dövrü deyirlər. Qocalmış data nədir? Datanı nə qədər saxlayırsınız? Nə qədər vaxtdan bir dataları silirsiniz? Kağız daşıyıcıda olanı nə qədər vaxtdan sonra Shredderə verib yandırırsınız misal üçün? Datanın dövründən söhbət gedir. Data governance, data life cycle dediyim, datanın ümumiyyətlə idarə olunması dediyimiz mərhələlər bundan ibarətdir. Və o suallara necə cavab tapa biləcəyiniz də burada qeyd olunur. Məsələn, şirkətinizin məlumatın sahibi kimdir? Nə qədər səhvlər var? Terminlər hamı üçün eynidir? Şəxsi məlumatlar necə qorunur? İşçilər öz sahələrinə də aid məlumatları necə görürlər? Qocalmış dataları necə idarə edirsiniz? Bu sualları yerləşdirmişəm ki, tam governance deyəndə nə nəzərdə tutulur, bəlli olsun. Bəs baxaq, şirkətdə ümumiyyətlə data mindset necə qurulur? Çünki təcrübəmdən nə görmüşəm? Məsələn, mən data ilə nəfəs aldığım üçün komandam həmişə dataya fokuslu olub. Mən 2 gün üzümü çevirib, əgər datadan uzaqlaşsam, görürsən ki, komanda səndən qabaq başlayır səhv-süf işləməyə həmən dataları. Ona görə data mindset yuxarı rəhbərlikdən gəlir. Əksər hallarda ki, üst rəhbərlik dataya fokuslu, data əsaslı qərar verməyə yönəlik olması gərəklidir ki, bu data mindset şirkətdə qurulsun. Data əsaslı qərar verməyə, yəni intuitiv yox, artıq data əsaslı qərar vermə sistemi qurulsun. Və onun üçün də birinci gələn məsələ nədir? Rəhbərliyin məsuliyyəti və davranış nümunəsidir. Yəni rəhbərlik istənilən qərarlarda data əsaslı qərar verməlidir. Data əsaslı qərarın həmişə nümunəni nə ilə verirəm? Bir dəfə öz təcrübəmdən başıma gəldi. Bir 10 il bundan əvvəlin söhbətidir. Ciddi bir problemimiz var idi və o problemin həlli yolundan bəlkə rəhbərliyin qabağına bir 8-9 dəfə getdim. Amma həmişə nə ilə gedirəm? Problemimiz var, maaşlarını artırmalıyıq işçilərin, nə bilim, bir gün istirahət hüququ verməliyik falan filan məsələn ki, problemi əks etdirdim. Baxırdım ki, hər dəfə də reject alırdım. Ki, lazım deyil, eləməyin. Bir gün götürdüm, təsadüf var, deyim ki, onda data savadlığım var idi, data ilə bağlı bu qədər ilgilənirdim, yox. Götürdüm, sadəcə bir də baxdım ki, nə idi məsələ, deyim sizə. Mağazalarda pərakəndə sayəsində söhbət gedir. Part-time işçi tapa bilmirdik. Baxırıq ki, kim gəlir, təklif eləyirik, imtina eləyir. 140 manat yoxsa 150 manat maaş veririk, istirahət günü vermirik, hamı da imtina eləyir. Götürdük, neynədik? Söhbət eləm 2014-cü ildə, yoxsa 15-ci ildə. Götürdük, neynədik? Baxdım ki, vakansiyaya müraciət eləyənlərin imtina eləmə faizini çıxartdım. Tutaq ki, 100 nəfərə vakansiya təklif eləmişəm, nə qədər imtina eləyir? Baxmışam ki, 82-83 nəfərə imtina eləyir. 80% üzəri imtina varsa, deməli, mənim iş şərtlərində problem var deməkdir. Sonra götürdüm, baxdım ki, görüm son 6 ayda bu vəzifədə işləyənlərin nə qədər işdən çıxır. Baxdıq ki, turnover 60-70%-lərdədir, misal şuna. Və bu rəqəmlərdən getdim rəhbərliyin yanına və bir də nəyə çıxartmışdım? Digər şirkətlər bu vəzifəyə nə qədər maaş verir və hansı rejimdən işlədir. 2-3 dənə basic məlumatlar idi də, belə çox deyim ki, qlobal data idi, yox. Rəhbərlikdən təsdiq aldıq, səhəri gün məsələ tətbiq olundu. Həmin vaxtı bir fərqindəlik yaşamışdım ki, istənilən halda üst rəhbərliyin yanına gedib data ilə danışanda proseslər daha tez həllini tapmış olur. Çünki mücərrəd ifadələrlə gedəndə heç bir şey əldə eləyə bilmirik. Sonra
Şirkətdə data savadlılığının formalaşdırılması lazımdır. Data savadlılığının formalaşdırılması bir mədəniyyətdir. Data özü bir mədəniyyətdir. Yəni insanlara bu necə aşılanır? Korporativ davranış qaydalarının içərisində data ilə davranış qaydaları necə olmalıdır? Datalar necə qorunmalıdır? Bayaq dediyim data idarə olunmasının elementləri şirkətin davranış qaydalarında öz əksini tapmalıdır ki, biz data ilə bağlı bizim şirkət olaraq yanaşmamız, şöbə olaraq, departament olaraq yanaşmamız hansı formadır? Şirkət deyib məsələləri çox gözünüzdə böyütməyim. Dəyişiklik elə bəsit bir şöbədən, bir departamentdən də başlaya bilər şirkətin içərisində. Və ya da bir funksiyadan da başlaya bilər. Sonra proses və qərar mexanizmlərinin data əsaslı formalaşdırılması. Bu nə deməkdir? Şirkətlərdə prosedurlar yazılır. Biznes proses menecment dillərdə hansı ki, proses axışları yazılır. Onun içərisində data yönümlülük deyilən bir yanaşma var. Yəni, istənilən bir proses yaradılanda mən bunun effektivliyini necə ölçəcəm? Hansı datalarla ölçəcəm? İşləyir, işləmir, riskləri necə təhlil edə biləcəm? Data inteqrasiya veriləndə artıq prosedurlarda, şirkətin proses flow-su deyirik də, proses axınlarında belə data əsaslı sistemə keçid etmək mümkündür. Bir də BI alətləri və texnologiyalar önəmlidir. Yəni, sənin şirkətində datan varsa, sağlam bir də və ya da formalaşdırırsansa, mən keçid dönəmini necə xatırlayıram? Əvvəllər işləyirdim Excel üzərində və götürmüşdüm Excelin üzərində, Excelin özünün chartları var, pay chartlar, histogramlar falan var. Götürüb onları inteqrasiya verib bağlamışdım. İçərisində VLOOKUP'lar, pivotlar falan source kimi qurmuşdum. Refresh verirdim, chartlar oynayırdı. Və hər dəfə onun içində məlumat kopyalayırdıq. Sonra Power BI-yə öyrəndik. Başladıq artıq o vizualizasiyanı Excel'lərin chartlarındayıq, Excel'i source kimi Power BI-yə bağlamağa. Sonra nə etdik? Baxdıq ki, nə qədər məlumat kopyalayacaq. SQL serverlərə inteqrasiyaya başlatdıq. Hansı ki, əvvəllər əllə kopyaladığımız dataları şirkətin ERP-sinə inteqrasiya verib, artıq Power BI-də yenilənməni təmin etmək və telefondan, planşetdən, istənilən vaxt on-time dashboardlara yetki almaq. Yəni, bu birdən-birə formalaşmır. Data infrastrukturunu qurmaq, ümumiyyətlə, böyük şirkətlərdə təkcə infrastrukturu qurub, data çirkliyini aradan qaldırmaq. Şirkət bazında baxsaq, 3-4 il alır. Hansı ki, tam data çirkliyini təmizləmək, data standartlarını yaratmaq, formalaşdırmaq, hələ onun SQL-ə bağlananda IT security ilə, infosec ilə nə qədər mübahisələriniz olacaq, onu demirəm. Yəni, hansı yetkini verəcəklər, hansı yetkini verməyəcəklər. Ona görə geniş bir prosesdir, amma minimal bir mərhələdən başlamaq mümkündür. Strategiyada data əsaslı yanaşma. Bayaqları onunla bağlı elə bir qəşəng point dedik ki, hansı ki, məhsulun, şirkətin strategiyası təhlil olunmalıdır ki, hansı ki, bu birləşmə marketing strategiyası yox, satış strategiyası olaraq kezdə sən bir şey dedin. Orada situasiya nədən ibarətdir? Gəlin, baxaq ki, bir strateji hədəfimiz var. Hansısa bir məhsulla bazara girmək istəyirik. Misal üçün, Handex bir təlim məhsulu yaradır və bu təlim məhsulu ilə bazara ekstra bir məhsul gətirir. Niyə gətirir bunu Handex? Çünki daha çox bazar payı üçün, daha çox müştəri əldə etmək üçün, daha çox dövriyyə qazanmaq üçün. Və bu zaman nə baş verir? Bir var, prosta gəlin bu məhsulu bazara təqdim eləyək formatında məsələyə girişmək olar. Bir də fərqli formatda girişmək olar məsələyə. Hansı formada? Bazarda bu məhsulla bağlı datalar toplanmalıdır. Nə? Bu məhsul rəqiblərdə varmı, yoxsa yoxmu? Varsa, rəqiblərimin bazar payı nə qədərdir? Bu məhsul gəlsə mənə təxmini neçə faiz dövriyyə faizi gətirəcək? Və yaxud da bu məhsul gəlib mənim portfelimə daxil olduqdan sonra mənim bazar payımda digər məhsullarımın böyüməsinə nə dərəcədə təsir göstərəcək? Söhbət strateji məhsullardan gedir. Və yaxud da X bir Azərbaycanın istehsal şirkəti hansısa bir məhsulu istehsal edib bazara salmaq istəyir. İstənilən bir məhsulun inkişaf strategiyasında bazarla bağlı datalar mütləq şəkildə toplanır. Ki, bu məhsul bazara salınsa, mənim rəqiblərimə nə qədər təsir göstərəcək, hazırda rəqiblərin bazar payı nədir, bu məhsula ehtiyac varmı, müştəri sorğuları keçirilir, qərar verilir ki, mən bu məhsulu, dataların təhlil mərhələsini deməmişdim, datalar təhlil olunduqdan sonra artıq qərar verilir ki, mən bu məhsulu bazara buraxım mı, yoxsa yox? Və yaxud təkcə məhsulun bazara buraxılmasına söhbət getmir, məhsulun delist olunması məsələsi də var. Hansı ki, bu məhsulu daha biz istəmirik sataq, baxırıq ki, bizə gəlir, gətirmir, o qərar necə verilir? Datalara baxılır ki, birbaşa görək ki, məhsulun bizim dövriyyəmizdə payı nə qədərdir. Və bu artıq təkcə bir məhsul üzərindən şirkətin biznes strategiyası qurulanda birinci baxılası datalar bazar dataları olunur. Strategiyanın hazırlanmasında iştirak edənlər olub aramızda. Əgər iştirak eləsəz, birinci görəcəksiniz ki, birinci baxılan datalar bazar dataları və strategiya datasız hazırlanmır bir mənalı. Yəni, strategiya, üzr istəyirəm, fala baxmaqdan olmur da, gəlin sabahdan tutaq ki, bir 5 dənə mağaza açaq, Allah kərimdir, necə olar, yəni prinsipinə getmir. Elə bir məhsul, bazarda alternativ yoxdur.
Ha, okey. O ümumiyyətlə situasiya nədir? Bazara məhsul gətirib hansısa məhsul çıxardanda birinci növbədə alternativi varmı yoxmu ona baxılır. İkincisi, əgər alternativi yoxdursa, unikal bir məhsul gətirmişsə, ona tələbat varmı yoxsa yoxdur, o istehlakçı sorğulardan təhlil olunur ki, bu məhsul bazarda satılacaqmı, istifadə olunacaqmı yoxsa yox. Tələbat varsa baxılır ki, o bazar doymuş bazardır yoxsa doymamış bazardır. Doymuş bazar ki, sən o məhsuldan kifayət qədər seçimlər var. Doymamış bazarsa nümunə kimi gətirilib bazara dequstasiyadan bir formatda baxılır, endirimlərlə görür ki, alıcı istehlakçı istifadə edir yoxsa yox, sonra artıq bazara təqdim olunur. Hamısı nədən əl gəlir? Datanın nəbzi yoxlayırlar ki, bu istifadə olunacaq yoxsa yox. Və məhsul artıq bazara təqdim olunduqdan sonra davamlı olaraq mənim dövriyyəm artmır, müştəri məmnuniyyəti, müştəri bazam genişlənir, davamlı təhlil olunur. Bugün əminəm ki, müəllim data analitika sahəsində ölkənin ən güclü mütəxəssislərindəndir. Yəni 100% bilirəm ki, Andexin bütün məhsulların bazar payları, rəqiblər hamısı təhlil olunur və bütün qərarlar onun əsasında verilir. Yəni bir biznesin ayaqda durması üçün baxılan bütün ilk belə deyək də inputlar datadan gəlir. Və ona görə deyilir ki, əksər hallarda strategiya intuisiyana yox, datadan idarə olunur. Yəni mütləq şəkildə dataya söykənməsi gərəklidir. İndi gəlin bir də sizə maraqlı bir şeydən danışacağım. Nədən? Sual var? Verin. YouTube-a açardım, haram baxaq, data deyir. Yəni, bəs bu datanın intuisiyadan zəif olduğu məqamlar da var. Datanın intuisiyadan zəif olduğu məqamlar. Bax, situasiya nədir? Data nə üçündür? İdarə etmək üçün. Düzdürmü? Qərar vermək üçündür. Bayaqları başlanğıcda mən bir şey dedim. Əgər sən bütün gücü dataya fokuslayıb, komandanı idarə etməyi, komandanın hisslərinə toxunmağı, hansı ki emosional bağ yaratmaqdan söhbət gedir də, komandaları formalaşdırmaqdan gedir. Onu kənara qoyub, bütün gücü dataya qoysan, məhv eləyəcəksən bütün sistemi. Məhv eləyəcəksən. Yəni, necə ən güclü sistemləri qur, əksər hallarda son trendlərə baxsaz, insan yönümlü idarə etmə hər şeyin başında gəlir. Yəni sizin o prosesləri işlədəndə, məhsulu satanda, bazar payını artıranda insanlardır, düzdürmü? Ona görə balanslı şəkildə emosional və rasional tərəflər, yəni rasional tərəf dediyim data əsaslı idarə etmə ikisi də olmalıdır. Emosional tərəfi yaddan çıxarıb dataya fokuslansaz, komandanı dağıdacaqsınız, komanda dağılsaz sata bilməyəcəksiniz, məhsul qaldı ortalıqda. Ona görə balanslı formada ikisini də tənzimləmək lazımdır. Bütün gücü də qoysaz komanda münasibətlərinə datanı göz ardı eləsəz, nəticə əldə edə bilməyəcəksiniz. İkisinin balansı mütləqdir. Şirkətlərdə bir neçə dəfə bu təcrübəni yaşamışam, şirkətin özünün data analitika modelinin qurulmasından söhbət gedir. Yaxşı, şöbənin departamenti qura bilərik də okeydir. Balaca bir məfhumdur. Şirkətdə necə qura bilərik? Şirkət üçün data analitika modelini kimin fikirləri var? Birinci hər şey başlayıb dəyərlənmə. Yəni şirkət 20 il sonra həyatda qalması üçün bunu davamlı dəyərlənmə. Gəl smart danışaq da. Yəni məsələn, belə deyim də, müştəri yönümlü şirkət olsun. Əməkdaş satmasa çıxaracaq işlər. Tamam. Yox, mən bu sual onunla bağlı deyil. Bu sual nədən ibarətdir? Misal üçün şirkətdə düşünün ki, 500-ə yaxın data növü var, metrik növü var. Fərqli datalardır, düzdürmü? Mən o dataları bir platformada, hansı formada birləşdirə bilərəm? Hə, haradasa, hə, tamam. Onların içərisində bu dəqiq şirkətin əsas gedişatının müəyyən edilən hansısa bəlkə o seçmir. Davam elə, əla. Hansı eyni dərəcədə əhəmiyyətlidir yoxsa yox? Hansı bugünkü gedişat üçün əhəmiyyətlidir, strategik əhəmiyyətlidir? Əla. Predikt eləməyinə imkan verir. Tamam. Mövzu vəziyyəti nə dərəcədə düzgün təhlil edə bilərəm o verilən datalardan? 500 dənənin hansı smartdır? Tamam, okey. Mən deyəcəm zaten. Mən izah edəcəm. Mən hələ ki sizdən soruşuram. Görüm, mənə köməklik edə biləcəksiniz. Belə bir şey eləmək olar və yaxud da hər bir strukturun özünün qurduğu data hissələri ki var. Birləşdirmə. Bizim özümüzdə var idi. Məsəl üçün, HR-ın ayrı bir data, belə deyək, bazası var, maliyyənin ayrı bir data bazası var. Onları birləşdirib bir model yapmaq var. Top-to-down, bottom-up misalı var da. Başqa əlavə var. Kim fikir bildim? Müştəri bazası formalaşdırma dataları CRM. Okay. O da bir dataya gəlib gələcək, ondan danışacağım. Başqa? Yaxşı, gəlin mən deyim. Şirkəti bloklara bölmək mümkündür. Biznes bloklarından söhbət gedir. Yəni, bir anlıq adama mürəkkəb görsənir də, mən şirkətdə bu 1000 cür datanı, big datanı necə strukturlaşdıra bilərəm. Data niyə strukturlaşdırır? Qərar vermək üçün.
şirkət datalarını ümumi qruplaşdırmanı nə üçün edirik? Üst rəhbərlik doğru qərar ala bilsin ki, şirkəti şimala istiqamətləndirək, yoxsa cənuba istiqamətləndirək. Ona görə əksərən şirkət biznes bloklarına bölünür. Bu biznes blokları sektordan sektora dəyişə bilir. Məsələn, tikinti sektoru var, bank sektoru var, telekommunikasiya var, FMCG var. Hərəsində biznes blokları fərqlidir. Əksərən, əgər böyük, tutaq ki, FMCG təşkilatlarından misal çəksən, bloklar 3 formada olur. Kommersiya bloku olur, tədarük zənciri bloku olur və əməliyyatlar bloku olur. Kommersiya blokunun altında hansı strukturlar ola bilər? Satış, marketinq, müştəri xidmətləri. Gətirib tutaq ki, satış, marketinq, müştəri xidmətlərinə aid datanı kommersiya blokunun altında strukturlaşdırmış oluruq. Tədarük zəncirinə nələr daxildir? Logistika, istehsalat, təchizat, satmama və sair strukturları tədarük zənciri blokunun altında qruplaşdırmaq mümkündür. Metriklərdən söhbət gedir. Əməliyyatlara isə artıq dəstək funksiyaları, HR, IT, satın alma və sair digər funksiyaları gətirib əməliyyatların altında birləşdirməyimiz mümkündür. Və bu qruplaşmaları elədikdən sonra onlara dair KPI-lər, OKR-lar, metriklər hansı formadadırsa, bir platformanın içərisində dataları bir yerə toplamaq mümkündür. Sadəcə burada tövsiyə nədir? Əksərən bu formada big datadan söhbət gedir. Bu şirkət datasıdır, bu hansı bir strukturun datası deyil. Əgər bu formada vizualizasiyanı eləyiriksə, bəzi hallarda sahibkarın sırf özünün və yaxud da CEO-nun sırf özünün gündəlik görmək istədiyi metriklər var. İlkin səhifədə bir ana səhifə yaradılır, tutaq ki, Power BI-də eləyiriksə bunu. 10-15 gündəlik tutaq ki, dövriyyə hədəfləridir, pul hərəkətidir, tutaq ki, istehsalat planının yerinə yetirilməsidir, satış hədəfləri falan filan, hansı hədəfləri varsa gündəlik nəzarət edilə biləcək. Çünki bilirsiniz ki, datanın formalaşma periodu var. Bəzi data gündəlik almaq olur, bəziləri həftəlik almaq olur, bəziləri aylıq, rüblük, yarım illik və ya illik datalar var. Məsələn, şirkətin net mənfəətli hədəfləri əks halda illik ölçülür. İlin ortası formalaşmış net mənfəətli hədəflərinə sadəcə proqnoz, net dəqiq bir rəqəm deyil. Ona görə dataların formalaşma perioduna uyğun sahibkar üçün bəzən Power BI-də bir pəncərə yaradılır ki, ilkin mənzərədən ümumi görsənsin. Detala düşmək istəyəndə, kommersiya blokunun üstünə klik eləyəndə artıq düşür satış, marketinq, müştəri xidmətlərinə dair dataları. Satışın içinə girəndə satış hədəflərinin yerinə yetirilməsini görə bilər. Marketinqə girəndə marketinq kampaniyalarına bağlı və ya digər marketinqə dair hansı tutaq ki, gross mənfəətlik hədəfini görə bilər. Məqsəd şirkətin bir pəncərədə vizualizasiya olunmasından söhbət gedir. Bu vizualizasiyasının da arxasında böyük bir data durur. O datanın formalaşması hansı formada olur? Əgər bunu sağlam formalaşdırmaq istəyiriksə, bayaq mənim o izah elədiyim data infrastrukturunun sağlam qurulması gərəklidir. Əksi durumda nə baş verir? Hər struktur, hər şöbə, hər departament özünə aid bir data strukturu formalaşdırır. Və şirkətin data keyfiyyəti itir. Çünki hər strukturun özünün bir doğrusu var, özünün standartı, özünün formatı var. Və əksərən bu tip datanı idarə eləmək, vahid sistemlərə inteqrasiya eləmək olmur. Ona görə tövsiyə olunur ki, şirkətin vahid bir analitika strukturu olur və o analitika strukturunun üzərində şirkətin data analitika modeli formalaşdırılır. Əgər biz, sual var, biraz qarışıq bir yanaşmadır şirkətin ümumi data modelinin qurulması. Buyur ki, var, əlbəttə olur. Var, nə yoxdur ki? Nümunə Paşa Bankı deyə bilərəm, real gördüyüm data analitika modelindən söhbət gedir. Sonra BIF Azərbaycan ofisinin bu tip big data modelini görmüşəm. Azərselin özündə görmüşəm həmin modeli. Bu saydığım şirkətlərin data infrastrukturundan data vizualizasiyasına qədər gedən yolu sağlamdır. Nə cəhətdən sağlamdır? Biz data vizualizasiyasına baxanda onun sorusu sağlam deyil, ölçmək mümkün olur onu. Amma qalan çox şirkətlərdə data var. Amma nə formada idarə olunur mənim üçün sualdır. Kimin sualı var? Yaxşı, əgər biz data əsaslı idarə etmə eləsək, nə baş verəcək? Daha dəqiq və çevik qərarlar ala biləcəyik. Bunların hamısını açım, sonra bir izah edeyim. Əgər biz data idarə etmə modelindən geçsək, qərar verməmiz çevikləşəcək. Bir var ki, fərziyyələrlə yola çıxırıq, bir də var gözümüzün önündədir bütün datalar və qərarı daha sürətli verə biləcəyik. Performansı davamlı ölçə biləcəyik. Yaxşı işləyirik, yoxsa... Buyurun. Bəs o inamı şirkətin necə formalaşdırma olar? Kimin inamından söhbət gedir? Sahibkarın? Rəhbərliyin olsun. Mən dövlət qurumunda işlədirəm. Tamam. Boşluq varsa, o rəhbərliyin inamını necə formalaşdırma olar? Məsələn, onlar sadəcə Excel üzərində işləyirlərsə, ki, data əsaslı, analitik bir modelə keçmək lazımdır. Qərar vermədə sadəcə mən ümumiyyətlə təcrübəmdə çox sahibkarların düşüncəsinin dəyişdiyini görmüşəm, yəni hansı formada. İstər
bu proseslə bağlı, istər digər proseslərlə bağlı, hansı ki, sahibkar vizyonunun dəyişdiyini görmüşəm. Sadəcə sahibkarın birinci vizyonu nədir və yaxud da ən tutaq ki, dövlət qurumundan deməyim, özəldən misal çəkim, birinci beynində olan plan nədir? Pul qazanmaq. Və o pul qazanmaq yönündə sən ona lazımlı informasiyanı göstərə bilirsənsə, artıq güvəni yaranır və onun gerisini gətirmək olur. Gələk dövlət strukturlarına. Dövlət strukturları mən bildiyim qədərilə standart hesabatlılıq prinsipləri var. Hansı ki, dövrü hesabatlılıq prinsipləri var. Siz sadəcə əgər bu dəqiqə hesabatlılıq modeliniz varmı, yoxmu bilmirəm. Hesabatlılıq modeli üzərindən, misal üçün, səmimi bir şey deyim, mənim komandamdan 2 nəfər gəlib mənə bir şey göstərəndə, biri bloknotda sözlərlə gələndə, biri rəqəmlərlə gətirib göstərəndə, rəqəmlərlə gətirib göstərən daha çox. Həm az vaxtım gedir, yəni baxdım, gördüm, qərar verdim, məsələyi yekunlaşdırdıq. Digərində mücərrəd formada müzakirə ilə söhbət başlayır və yekunlaşmır. Ağıllı düşüncəsi olan rəhbər, fərqi yoxdur, özəl və dövlət, data ilə onun yanına gələn bir təklifi, onun yanına gələn bir proses izahını istənilən halda o bəyənəcək. Amma qaldı ki, sizin o rəhbərin düşüncəsi necə dəyişmək olur? Mənim burada onun sualına cavab verməm qeyri-mümkün bir şeydir. Çünki data düşüncəsinin yaradılması ilə bağlı planlar çoxdur. Bunu şöbənin içərisində necə formalaşdıra bilərsən, departamentin içində, şirkətin içində necə formalaşdıra bilərsən, strukturlu idarə etmə tələb edir o. İndi sizin həmən rəhbər, siz ona təkliflə gözəl bir tool hazırlasaz və yaxud da hesabatlığı hazırlasaz və siz onu təqdim edib, hansı ki, o datanın içərisində yaxşı məlumatlar var da, belə deyək, qərar verməsinə faydalı olacaq. Davamlı olaraq təqdim eləmək lazımdır. Misal üçün, mənim təcrübəmdə olub ki, sahibkarı bir məsələ ilə bağlı 9-10-cu dəfədən sonra inandıra bilmişəm. Bir dəfə getmişəm, yox, lazım deyil. İkinci dəfə təqdim eləmişəm, yox, lazım deyil. Üçüncü dəfə eləmişəm, lazım deyil. Yanında başqa bir şey görüb ki, hə, lazım ola bilər, hə, baxarıq deyib. Dördüncüdən, bilmirəm, sonra qərar verərik. Haçandan sonra, hə, bu bizə lazımıymış ki, deyib, misal üçün. O düşüncənin formalaşması üçün davamlılıq önəmlidir. Yəni, siz davamlı formada, mən düşünürəm ki, işinizi səliqə salıb hesabatla təqdim eləsəz, mənim bir müddətdən sonra inandıra biləcəksiniz. Amma nəyə görə tam onunla bağlı cavab vermirəm? Çox radikal düşüncəyə sahib rəhbərlər var. Yəni, dünyanı ancaq ağ və qara görür. Yəni, sən adama nəsə inandırmaq məsələsi biraz sualdır. Acı bir bəsit misal çəkəcəm. Keçən mənə dedilər ki, hansısa bir müəssisədə sahibkar vizyonunu dəyişdirə bilmirsənsə, nə etməlisən? Çox pis bir cavabı var, getməlisən. Çünki bir yerə qədər dirənirsən ki, dəyişdirmək üçün. Görünür ki, dəyişdirə bilmirsən və sənin dəyərlərin o sahibkarın dəyərləri üstə düşmür və yaxud da rəhbərin dəyərləri düşmür. Edilə biləcək başqa bir şey yoxdur. Ona görə mən əksərən şirkət dəyişdirəndə birinci verdiyim qərar kimlə işləyəcəyim, onun xarakteridir. Resursların effektiv istifadəsi. Hansı ki, artıq əlimizdə kifayət qədər data varsa, izafi resurs istifadə eləməyəcək deməkdir. Riskləri azalda bilirik, proqnozlaşdıra bilirik ki, gələcəkdə hansısa bir bizi ciddi bir risk gözləyirsə, ondan şirkət fəaliyyətini yayındıra bilirik. Və ən önəmlisi mənim üçün də rəqabət üstünlüyü. Çünki əlimizdə kifayət qədər data varsa, artıq sən istir şirkət fəaliyyətində, istir öz gördüyün işlərdə daha çox dataya sahibsənsə, daha çevik qərarlar ala biləcəksən və daha belirliyimdə effektiv nəticələr ortaya qoya biləcəksən deməkdir. Qısaca bu qədər. Dinlədiyiniz üçün çox sağ olun. Mənim üçün çox xoş oldu. Təşəkkür ederim. Təşəkkürlər. İnşallah ki, faydalı olar.